Lazer kəsim, dəmirsiz, tikişsiz toparlayıcımız gəldi xanımlar. Yeni gələn modeldir. Alt hissəsi dəmirsiz olduğuna görə altdan sizi əzməyəcək, incitməyəcək, altdan sizi çox rahat saxlayacaq. Yuxarı hissəsi pərdəli olduğuna görə sinənin üstünü çox qəşəng toparlayır. Yuxarıdan heç bir aşma olmur. Sinənin 2-3 razmer kiçik göstərir. Qol altına baxın. Görün qolun harasından keçir. Qol altı hissəsi enlidir. Qolun altını çox qəşəng toparlayır. Hər tərəfi tikişsiz, lazer kəsim olduğuna görə geyim altından iz bildirmir. Arxa hissəsi 4 kırçoklu, 4 cərgəli bir modeldir. Rənglər qara və kremdir. Baxın bu formadadır, bu qarasıdır, bu da kremidir. Və bu modelin üst hissəsi tikişsiz olduğuna görə, baxın, üst hissəsi tikişsiz olduğuna görə geyim altından iz bildirmir. Siz bunu bütün geyimlərin altından rahat geyinə biləcəksiniz. Bağlar da möhkəm və etibarlıdır. Arxadan da bağlarını idarə edə bilirsiniz. Kurçokunu da göstərdim. Endirimdədir. Sifariş üçün videonun altındakı WhatsApp nömrəmizə yazıb sifariş edə bilərsiniz. Saylar çoxdur. Hər yerə çatdırılmamız var. Ünvanla bağlı videonu sona sürüşdürüb birinci paylaşıma baxın. Birinci paylaşımda ünvan paylaşılıb. Baxın belə saylar çoxdur. Rənglər də qara və kremdir.